Prezidenti Putin ve İran Prezidenti Reisi bir yerde Şimal-Cənub nəqliyyat dəhlizinin tərkib hissəsi olan Rəşt Astara dəmir yolunun maliyyələşdirilməsi və tikintisinə dair sənəd imzaladılar. Bu dəhliz Azərbaycan, Rusiya, İran, Hindistan və digər ölkələrdən birləşdirir və eyni zamanda nəzərə alsaq ki, bu ölkələr Azərbaycana çox da dost olmayan ölkələrdir və eyni zamanda İran, Rusiya sanksiya altında olan ölkələrdir. Bu baxımdan sizcə bu Azərbaycanı sanksiya təhlükəsi altına atmış olmurmu? Və suverenliyimiz üçün bu nə deməkdir? Biz Qarabağda, sərhəddə Rus əsgəri, biz Rusiya rəvasallığından can yaxa qurtarmağa çalışmalı olduğumuz bir vaxtda əksinə özümüzü cərimə batalyonuna salmırıq mı? Yeri gəlmişkən Xarici İşlər Naziri Lavrov da eyham etdi ki, bu yaxınlarda İlham Əliyev də bu dəhlizlə bağlı rəsmi tədbir protokoluna qoşula bilər. Sizin buna münasibətiniz? Sevinç Hanım, hal-hazırda Avropa Birliği, ABŞ, Böyük Yeddilər Rusiyanın sanksiyaların ikinci mərhələsinə başlayıblar. Yəni, Rusiyanı əvvəlcə xeyli dərəcədə sanksiyalarla təcrid edirlər. İndi ikinci mərhələ sanksiyalar müzakirə olunur ki, kimlər Rusiyaya kömək eləyir sanksiyalardan yayınmağa, hədəf hal-hazırda onlardır. Xüsusi olaraq, məsələn, Avropa Birliyinin sonuncu sanksiya paketi məhz ona həsr olunub ki, kimlər Rusiyaya kömək edir sanksiyalardan yayınmağa. Və eləcə də böyük yeddilər də bunu açıq bəyan elədilər ki, bizi məcbur eləməyin, hansı dövlət olur olsun, hansı şirkət olur olsun, kimlər bizim sanksiyalarımızı pozmaqda, Rusiyanın bu sanksiyalardan yan keçməsinə kömək edəcəklərsə, həmin təşkilatlar da hamısı sanksiyaya məruz qalacaq. Ona görə də açığı indiki vəziyyətdə Azərbaycanın bu layihəyə qoşulması çox risklidir. Əlbəttə, əvvəlki mərhələdə, yəni dünyanın düz vaxtı olsaydı, indi Rusiyaya tətbiq olunmuş, İrana tətbiq olunmuş sanksiyalar olmasaydı, o zaman əlbəttə ki, bu Şimal-Cənub dəhlizinin də Azərbaycandan keçməsi tranzit ölkə kimi Azərbaycanın marağına uyğun olardı. Amma axı bu çox köhnəlik, bu çox keçmişdə qalıb. Artıq çox açıq şəkildə bütün dünyaya bəyan edilir ki, əgər batmaqda olan Rusiya gəmisinə minəcəksənsə, əgər Rusiyanı xilas etməyə çalışacaqsansa, onun neftini müxtəlif qara yollarla satdırmağa çalışacaqsansa, ona müəyyən qadağan olunmuş məhsulların satışına kömək eləyəcəksənsə, o cümlədən tranzit baxımından kömək eləyəcəksənsə, özün buna görə cəza alacaqsan. Bunu çox açıq şəkildə bəyan edirlər. Ona görə də açığı mən həmin bu sizin söylədiyiniz Şimal-Cənub dəmir yolunun artıq perspektivini görmürəm. Bəli, Rusiyanın mənafeyinə uyğundur. Rusiya çalışır ki, bu sanksiyalardan yan keçməyin bir yolunu tapsın. Və düşünür ki, əgər Azərbaycanı da dilə tutub, yaxud şantaj eləyib bu prosesə qoşsa, Rusiya, Azərbaycan, İran üzərindən artıq çıxır Hindistana. Hindistan çox böyük bir bazardır və bu bazarda bazara çıxmaqla alternativ və digər belə deyək, sanksiya tətbiq edilmiş ölkələrdən keçməyən bu yolla öz xarici ticarətini canlandıra bilər. Amma o bunun arzusudur, Rusiyanın arzusudur. Reallıq başqa şeydir. Çünki əgər Rusiya və İranın artıq itirməyə bir şey qalmayıbsa, Azərbaycanın və Hindistanın çox şeyi var itirməyə. Bu prosesdə yeri gəlmişən Hindistanın da mövqeyi çox önəmlidir. Və Hindistan özü də bu prosesdə artıq əvvəlki kimi iştirak edə bilməyəcək. Hər kəs gördü ki, Hindistan, məsələn, sonuncu dəfə BMT-dəki səs vermədə Rusiyanı işğalçılıqda ittiham edən qətnamənin lehinə səs verdi. Bu təsadüfi deyildi. Hindistanla çox ciddi iş aparılır. Hindistanla Rusiyanın hətta o ucuz ki neft alırdı qaçaq yollarla, çox ucuz qiymətə alırdı Hindistan. Sonra da onu həmin nefti emal edib neft məhsullarını Avropa Birliyinə satırdı. Demək olar ki, Hindistanın obrazı desək o dükanı da bağlanmış olur. Niyə görə? Çünki artıq hesablaşmada da problem yaranıb və Avropa Birliyi də artıq çox açıq şəkildə bəyan edib ki, biz buna imkan verməyəcəyik. Beləliklə, Hindistan özü də bu mesajları alır. Hindistan Rusiya ilə çoxlu sayda hərbi müqavilələrini artıq yarımçıq saxlayıb və təsadüfi deyildi ki, sonuncu dəfə Yaponiyada keçirilən böyük yeddilərin toplantısına Hindistan da dəvət edilmişdi.
Hindistan Qərbin böyük koalisiyasına cəlb edilir hal-hazırda. Ona görə də Hindistan bir tərəfdə təsəvvürləyin ABŞ, Avropa Birliyi, böyük yeddilik, dünyanın mühüm bir hissəsi və özünün strateji müttəfiqləri. Çünki Hindistanın özünün də Çinlə çox ciddi problemləri var. Rusiya isə Hindistanın əsas rəqibinin, indi hər ehtimala qarşı düşmən deməyək, amma çox kəskin rəqabətdə olduğu, vaxtaşırı sərhəddə döyüşdüyüm Çinin vassalı. Yəni, faktiki Hindistan üçün bir nömrəli təhdid olan Çinə kömək eləyən Rusiya. Onu nəyə görə gücləndirməlidir? Hindistan indiyə qədər o sanksiyalardan yayın keçirdi, çünki həmin o ikinci mərhələ sanksiyalar hələ yox idi. Onlar da fürsətdən istifadə edib xeyli qazandılar. Rusiyanın neftini çox ucuz qiymətə aldılar. Birdən-birə bəs o neftin Rusiyadan alışını bu qədər artırmaq onunla bağlıydı. Amma indi bundan sonra olmayacaq. Demək istəyirəm ki, nəinki Azərbaycan, hətta Hindistanın da bu prosesdə sona da iştirak edəcəyini mən gözləmirəm. Azərbaycan isə, əgər bu yanlışı etsə, bu Azərbaycanın dövlət maraqlarına çox böyük bir zərbə olar, bu əslində dövlətə xəyanət olar. Necə yəni ki, sən hansısa korporativ şəxsi maraqlarına görə Putinə xoş gəlsin deyə, Rusiyanın sözündən çıxa bilməyəcəksən deyə Azərbaycanı aparsal ciddi bir sanksiyanın altına. Əlbəttə ki, Azərbaycan buna qoşulsa, həmin bu tranzitdə iştirak eləsə, şimal-cənub tranzitində iştirak eləsə, artıq xəbərdar edilib ki, Azərbaycana qarşı sanksiyalar tətbiq olunacaq. Azərbaycan hakimiyyəti buna gedərmi? Əgər reallıq hissini itirməyibsə, getməməlidir. Və mən inanıram ki, getməz. Ona görə yox şu dövlət maraqlarını çox ciddi fikirləşirlər. Ona görə ki, onlar da hesablayırlar ki, Rusiya burada uduzan tərəfdir, zəif tərəfdir. Və Rusiyaya görə bütövüşdə bu dünya mexanizmini qarşıya almaq olmaz. Ona görə də mən hesab edirəm ki, hələ də aparılan həmin bu danışıqlar, demək, şimal-cənub nəqliyyat dəhlizi ilə bağlı danışıqlar, həmin o Astara-Rəşt dəmir yolu ilə bağlı danışıqlar daha çox gözdən pərdə asmaq üçündür. Yəni, Rusiyaya da, İrana da öz xalqlarına deməyə söz lazımdır ki, biz alternativ yollardan istifadə edirik, bizim güyə müttəfiqlərimiz var, güyə biz sanksiyalar dəlib keçəcəyik. Baxın, mən bir neçə dəfə vurgulamışam, mən məlumat almaq üçün Rusiya mənbələrini də mütəmadi nəzarətdə saxlayıram. Deməli, bir tərəfdən Çin hər bəlçdə Rusiya ilə məsafə saxlayır arasında. Çox açıq şəkildə deyir ki, Rusiyanın bu işğalını təqdir eləmir. Avropa Birliyi ilə ABŞ-la ticarətinə mali olan faktlardan yayınmaq istəyir. BMT-dəki səsvermədə hətta Rusiyanın işğalçılığını təsdiqləyən sənədə səs verir. Amma Rusiya mətbuatı səhərdən axşama qədər danışır ki, Çinlə Rusiya müttəfiq. Çin açıq deyir ki, biz heç bir müttəfiqlik münasibətinə girmirik Rusiya ilə. Bunu açıq şəkildə deyir. Bizim strategiyamızda yoxdur bu. Biz tərəfdaşlıq eləyirik. Amma Rusiya öz daxili auditoriyası üçün bu yalanı danışır ki, güya daha bizim aramızdan su da keçmir, güya ki, biz ən sıx müttəfiqik. Bunu nəyə görə eləyir? Öz daxili auditoriyasını yalana inandırmaq istəyir. İnandırmaq istəyir ki, yəni biz hələ tam çıxılmaz vəziyyətdə deyilik. Əslində isə vəziyyətləri çıxılmazdır. Ona görə də hesab edirəm ki, bu Astara-Rəşt dəmir yolu ilə bağlı o Rusiya ki, 1,5 milyard dollar ayırıb, Azərbaycan da ayırmışdı vaxtilə bu dəmir yolu ilə bağlı pullar. Bu indinin proyekti deyil. Bu indinin proyekti deyil. Bu mümkün deyil. Həm İranla bağlı beynəlxalq sanksiyalar var, həm Rusiya ilə bağlı beynəlxalq sanksiyalar var və Azərbaycan hakimiyyəti nə qədər Putini, Putinizmi xilas eləmək istəsə də cəsarət eləyib bu beynəlxalq sanksiyaları gözə ala bilməz. Ona görə də hesab edirəm ki, bu söz söhbətdən başqa bir şey deyil. Hal-hazırda Azərbaycandan keçən, deməli bu nəqliyyat tranzit dəhlizlərin arasında orta dəhliz deyilən Azərbaycanla, Azərbaycan vasitəsilə Orta Asiyanı Türkiyə, Gürcüstanla bağlayan marşrut ən perspektivlidir və Azərbaycan çalışmalıdır ki, Xəzərdəki limanlarda müəyyən işləri sürətlə görməklə, eyni zamanda Azərbaycan gəmiçiliyini inkişaf etdirib, ora sərmayə qoymaqla maksimum bu xətti işlək xəttə çevirsin. Hal-hazırda bizim üçün ən uyğun olan tranzit marşrutu bundan ibarətdir, bunu işləmək lazımdır. Şimal-cənub marşrutu isə təhlükəli söhbətdir və Azərbaycan bu işə qoşulmamalıdır. Xüsusən də Rusiyanın çox açıq və birmənalı şəkildə Qarabağ məsələsi ilə bağlı
ortaya koyduğu anti-Azerbaycan mövqeyi Azerbaycan hükümetine heç bir şans vermir ki, Azerbaycanın maraqlarını aparıb Rusiyanın ayaklarının altına atsın. Bu yaxınlarda Sergey Lavrov çok mühüm bir bəyanat verdi. Mən təəssüf edirəm ki, bizim də arada söhbətimiz olmamışdı həmin günlərdə. Azərbaycan cəmiyyətində adekvat reaksiyalar olmadı. Lavrov çox açıq şəkildə demişdi ki, əgər Ermənistan bizim, yəni Rusiyanın onlara etdiyimiz təklifləri, o cümlədən kollektiv təhlükəsizlik müqaviləsi ilə bağlı, həmin kollektiv təhlükəsizlik müqaviləsinin ordularını sərhəddə yerləşdirməklə bağlı, bizim təklifləri qəbul etsəydi, o qalib gələrdi. Təsəvvür edirsiniz, əziz həmvətənlər. Rusiyanın xarici işlər naziri görün bizi necə belə deyək saya almır ki, bizi hesaba salmır ki, bizdən o qədər rahatdır ki, yəni 10 milyonluq insanı bilir ki, hamısını faktiki ev dustağı eləyib İlham Əliyev, onların danışmaq, iradə qoymaq imkanları yoxdur. Dövlətin başçısı da hansısa müəyyən mülahizələrə görə onların qabağında bərabər hüquqlu danışa bilmir və çıxır açıq-aşkar deyir ki, bizim Ermənistana verdiyimiz təklifləri Ermənistan qəbul eləsəydi, Ermənistan qalib gələrdi. Yəni, Rusiya istəyib ki, bu münaqişədə Ermənistanı qalib eləsin. Amma Paşinyan buna niyə getməyib? Çünki Rusiyaya daha da möhkəm-möhkəm bağlanmaq istəməyib. Yəni, biz bunu unutmamalıyıq, əlisən vətənlər. O cümlədən, Rusiyanın Azərbaycandakı 5-ci kolonu, hökumətin içində, hökumətin böyür başında, bizə qarşı kampaniya aparan həmin o 5-ci kolonun jurnalistləri, politologları, siyasətçiləri yaxşı-yaxşı eşidin bunu. Və imkanınız varsa buna cavab verin. Cavab verə bilirsinizsə, buna əgər cavab vermək qüdrətiniz, cəsarətiniz varsa cavab verin, görək. Lavrov nəyi nəzərdə tuturdu ki, bizim təkliflərimizi Ermənistan qəbul eləsəydi, münaqişənin qalib tərəfi Ermənistan olardı. Ermənistan deməli qəbul eləməyib o təklifləri. Təsəvvür edirsiniz, necə bir təkliflər olur. Ona görə də bir halda ki, Rusiya bizə qarşı bu qədər çəkinmədən anti-Azərbaycan mövqe qoyur ortalığa, bu günə qədər də Azərbaycan ərazisində bu Qarabağ münaqişəsinin bitməsinə imkan vermir. Açıq-açıq, indi ki, hamı görür. Mümkün deyil görməyəsən artıq. Hamı çalışır ki, bu münaqişə bitsin. Bütün Avropa, ABŞ, hamısı bir tərəfdədir, tək Rusiya bir tərəfdədir ki, bitməsin. Və bundan sonra qalxıb da Azərbaycanın maraqlarını riskə atmaq, Rusiya blokadadan çıxsın deyə, Rusiya sanksiyadan yayınsın deyə, Rusiya öz mallarını rahatlıqla Hindistana çıxartsın, Hindokeyana çıxartsın deyə, Azərbaycana aparıb sanksiyalara məruz qoymaq, əlbəttə ki, birbaşa antimilli, antidövlət siyasəti olar və Azərbaycan hakimiyyəti bundan çəkinməlidir.